Bakının Xətai rayonunda çox mərtəbəli binada baş vermiş yanğın söndürülüb. Bu barədə Fövqəladə Hallar Nazirliyinə məlumat verilib. Bildirilib ki, mənzillərdən birində baş vermiş hadisə yanğından mühafizə bölmələrinin səyi nəticəsində böyümədən söndürülüb. Bayraktar TB2 və Bayraktar Akıncı pilotsuz uçuş aparatlarının istehsalı ilə məşğul olan Türkiyənin Baykar şirkəti ayda 20 pilotsuz təyyarə istehsal etmək gücünə malikdir və 3 illik sifariş ehtiyatına malikdir. Bu barədə Bloomberg agentliyinin materialında deyilir. Qeyd olunub ki, hazırda Türkiyənin pilotsuz təyyarə istehsalçısı yalnız Ukraynadan gələn sifarişlərə fokuslanıb. Bildirilib ki, Bayraktar Kızıl Elma adlı pilotsuz döyüş təyyarəsi layihəsi üzərində də çalışan şirkət istehsal gücünü daha da artırmaq istəyir və Ukraynadakı zavodla buna nail olacağına ümid edir. Türkiyənin Bayraktar hücum pilotsuz təyyarələrinin istehsalı zavodu 2023-cü ilin sonunda Ukraynada fəaliyyətə başlaya bilər. Tikintiyə başlamaq üçün artıq hazırlıq işlərinə başlanılıb.